Elza Seyicihanın eks həyat yoldaşı ATV Magazin onlarla kamerasına yaxalandı. Əməkdar artistin uşaqlarının atası Elşən bəy ilk dəfə üzə çıxdı. ATV Magazində ilk dəfə. ATV Magazində bəli, ilk dəfədir. Necə kövrəlmişəm mən sənsiz bu axşam. Yadıma düşmüsən sən yenə bu gecə. Bugün Elza Seyicihan keçmişində heç bir gizli saxlı məqam qoymayacaq. Köhnə dəftərləri bir-bir vərəqləyəcək. Onlar məni gəliblər, alıblar onlar tərəfdən. Amma mən getmişəm, böyük hörmətlə bir-birimizə yanaşmışıq. Heç bir zaman onun mənə bir çitməsi də dəyməyib. Aramızda söz-söhbət olmayıb. Qatıq deyib, qaradır, demişəm, qaradır. İndi Allah bizə iki evlad bəxş edib. Bugünkü gündə o mənim evladlarımın atasıdır. Bu danılmaz faktdır. Səmərğun babasıdır. Etiraf gətirdi. Ağla gəlməyənlər bu dəfə dilə gəldi. 12 ildən sonra öz dayısı qızını aldı. Mən burdan salamlayıram. Onun o dayısı qızının da qardaşına mənim böyük bacımı istəyirdilər. Bacım da ona ərə getmədi o vaxtı. Allah rəhmət eləsin İlyas dayını. Gəlirdi, ona elə qəşəng qulluq eləyirdim ki, hardan bilərdi ki, o İlyas dayının qızı İkinci həyat yoldaşı olacaq Elşənin. Seyicihan həyat yoldaşı ilə ayrılığının səbəbini yalnız və yalnız ATV Magazin onlarla da açıqladı. Ayrıldıq da nə deyim, Allah deyirəm onun anasına uzun ömür can sağlığı versin ki, o məni boşatdırdı, anama da Allah uzun ömür can sağlığı versin ki, anam deyə məni oxutdurdu. Düşünmə ki, axtarmıram, düşünmə ki, soruşmuram, düşünmə ki, gözləmirəm. Səni mən, səni mən, səni mən, səni mən. Arxandayam kölgə kimi. Seyicihanın qalmaqallarında görmüşük. Niyə görə mənim sözüm həmişə belə aləmə car çəkir? Çünki həqiqəti danışıram. İddialı çıxışlarını da. Mən sütül bəstəkaram. Amma sən demə onun da qarşısını kəsən, yeri gələndə susturan bir kəs var. O da kim olsa yaxşıdır. Mən qoymuram, xoşlamıram. Heç kimi ilə qoymuram. Daha qorxuzuram onu. Nə deyirsən? Deyirəm, gedib adamın üzr istəyəcəm. Doğrudan deyirəm, valla. Nə deyir? Qorxur. Anamdakı birisi də Nazlı Qəmzəli. Mən bundan sonra qoymayacağım, elə seyirci, hangi qalma qalır? Ana, ona görə. Apşırmışam. Bütün bu gördükləriniz Elza Seyicihanın nəvəsi Səmərruxun ad günündə yaşandı. Elə Seyicihanın keçmiş həyat yoldaşı Elşən bəy də nəvəsini belə təbrik etdi. Mən ona zəng vurdum, o Səmərğun şəkillərini paylaşmışdı. Mən ona zəng vurdum ki, Elşən necəsən? Yaxşıyam, dedim Səmərğun adı günüdür. Dedi, utanıram axı gəlmək, dedim utanma. Ürəyin istəyir gəl. Çünki Elxanın da atası, anası yoxdur. Bəli. Uşaq deyim, nənəli, babalı, baba şəkli, nənə şəkli. Bəli. Nə yoxdur, nə yaxdır, hazırda kökət atdım. Maşallah, uşaqların böyütmüşəm onun üçün. İndi gəlir, özü üçün oyuncaq. Təbrik eləyim də. Elədim də, dedim, böyük qız olsun, atanı, analı böyüsün, babalı, nənəli böyüsün. Eşkim kimi, hər gölçəsən, incələrdən sən incəsən. Güllər içində bir cəsən. Şadyanalıq edən Seyicihan həmin gün ortadan çıxmadı. Daim dərdləşir məni. Bir göz axşam gecə saat 1-2-di görüb Ezi xanıma SMS gəldi. Vüqar deyəcəksən, neynirsən. Mənim ümumiyyətlə məsələ bir şey deyim.
uzun müddətdən sonra bağlamışdım sənədimi, ifaçı ol sənədimi. Elza xanım, bir ki, Vüqar, niyə oxumursan ki? Gəl Azərbaycan səsinə qatıl ATV-də, özünü göstərsən, istedadlısan. Elə odur, budur, mənim elə ifaçılı yoluma açıldı. Həmişə bax, Elza xanım, şad günlərində mən qaça-qaça iştirak eləyirəm. Çünki doğrudan qızını da çox istəyirəm. Nəvələrini də çox istəyirəm. Yenə də deyirəm, həmişə bax belə şad günlər olsun, biz də çıxış eləyək. Elza xanım, yəni mən müəllimim kimi, ondan əvvəl biz Ələkbərlə dost idik. İndi Ələkbər gələnə kimi mən Ələkbərin missiyasını burada daşıyıram. Elza xanımın yanında bir oğlu olaraq, bir tələbəsi olaraq. Nurəlin özü anası rəhmətə gedib, ruhu şad olsun. Mən sənə həm nənəyəm, həm anayam, həm bacıyam, həm dostam. Keçək, ağ gəlinlikdə qarşımıza çıxan əməkdar artistin bu libasına, keçmişi xatırladan libasın, heç bilirsiniz neçə yaşı var? Bu paltarı mənə Rəhlə xanım, Asid müəllim var, Əsədullayev şair, onun həyat yoldaşı. Bir də Elza xanım, bir paltarım var, inanırsınız sandıqda, neçə ildir sandıqdadır, mən onu heç giyməmişəm, sandıqdan. Hətta bax, naftalinin iyi də bunu sizə. Elə bir ki, Allah mənə bu paltarı getirdi ki, sən bugün bunu giyin günə. Bu da şov biznesdə daim diqqətləri üzərinə çəkməyi bacaran, etirafları, qalmaqalları, şeirləri və nəhayət bəstələri ilə gündəm yaradan əməkdar artist Elza Seyircahanın ATV Maqazinonlarla da yadda qalan açıqlamaları.